Salam hörmətli kanalımız izləyiciləri. Günün sonu verilişi efirdədir. Bu gün studiyamızın qonağı AK Partiya Başkanı Tural Abbaslıdır. Biz Tural Abbaslı ilə Türkiyədə başdan sona referendumu müzakirə edəcəyik. Tural bəy, salam edirəm. Siz studiyamıza xoş gəlmisiniz. Təşəkkür edirəm, dəvətə görə minnətdarım. Tural bəy, yəqin referendumu izlədiniz və təəssüratlarınızı istəyərdik bölüşəsiniz. Referendum izlədik, çox gözəl və nümunəvi bir referendum oldu. Yəni istər düzdür bizim dövlətin hökumətin dilindəki kimi Avropaya nümunə olacaq ritorikası, amma doğrudan da hətta Avropaya nümunə olacaq bir demokratik seçki keçirildi. Həm seçki öncəsi təbliğat müddətində də məsəl üçün bütün kanallarda hakimiyyətin əleyhdə, belə deyək də, bu referenduma yox deyənlərin də kampaniyası yüksək səviyyədə aparıldı. Hakimiyyət də öz təbii ki təbliğatını yüksək səviyyədə qurdu. Heç bir baskıdan və yaxud da ədalətsiz mühitdən söhbət gedə bilməz. Referendum günü də səs vermənin təşkili, oradakı tam seçki məntəqələri, bizim dilimizdən desə seçki məntəqələrindəki nümayəndələr, müşahidəçilərin heç birinin belə deyək, nə müxalifətin, nə digər qeyri-hökumət təşkilatlarının bununla bağlı şikayətləri olmamışdı. Seçki də sayımı göz qabağında oldu, canlı-canlı efirlərdə verirdi və bir söz deyək də, seçkinin nə qədər demokratik keçirildiyi elə o nəticələrdən çox görsəndi. Yəni 49-un nə qədər 51, yəni çox 1%-ə qədər kiçik bir fərqlə qalib gəldi. Bunun özü də yəni seçkinin nə qədər demokratik ədalətli keçirildiyinin göstəricisidir məncə. Çünki məsələn bəzi dövlətlərdəki kimi 86-nın 13 səfirlənə olmadı. Çox yaxın nəticələrdir. Bu da onu göstərir ki, yəni ədalətli rəqabət olub və nəticədə də haqq edən qalib gəldi. Bu bildiyiniz ki, Avropa standartlarına uyğun oldu, amma ATƏT bildirib ki, yəni bu bizim standartlara uyğun keçirilmir. Bilirsiniz, ATƏT bu məsələ biz Türkiyəyə yanaşanda bizim səhvimiz nə olur? Adətən Avropa qurumlarına münasibət bizim dövlətə münasibətlə Türkiyəyə münasibətini qarışıq salırıq və dəyişik müqayisə edirik. Yəni bu məsələdə hamımız bilirdik ki, istər Avropa Birliyi, istər Avropa Şurası, istər ATƏT hamısı qərəzlidirlər və açıq mövqeylərini qoymuşdular. Yəni, istər Almaniyada tutalım, evet tərəfdarlarının öz konsulluğunda nazirinin öz konsulluğuna girməyinin nazirin qarşısının alınmasından tutmuş Hollandiyadakı o biabırçılıq olsun, Almaniyadakı digər o mitinglərin təxirə salınması görüşdə. Yəni bu onu göstərdi ki, Avropa burada tərəfsiz deyil. Yəni ATƏT də təbii ki, Avropanın bir qurumu kimi bu belə də bəyanat verməli idi. Yəni ATƏT-in son zamanlar imicinə dəyən zərəri ilə Azərbaycanda da baxsaq görərik ki, ATƏT-in son tədbirlərinə, dəvətlərinə heç Azərbaycan müxalifəti getmədi, ignor elədi onları ki, yəni ədalətsiz mövqe qoyulur. Və ATƏT-in istər Azərbaycanda, istər Türkiyədəki və digər Avropa dövlətlərindəki mövqeylərinə baxanda görürük ki, ATƏT heç də bizim düşündüyümüz kimi bir tərəf və yaxud obyektiv bir qurum deyil artıq. Yəni bu son dönəmlər hələ Avropa Şurasında və olan o rüşvət hallarının İtaliyada araşdırılması da bunu göstərir ki, yəni əslində bizim üçün onlar belə deyək, göstərici olmamalıdır ki, ATƏT bunu tənqid elə. Təbii ki, tənqid eləyəcək. Türkiyə yəni artıq regionda müstəqil siyasət yürütməyə çalışır və illərdir Türkiyəni öz nəzarətində saxlayan Avropa, Amerika bunu istəməz və o ATƏT də və digər qurumlar da bunların alt qurumları olduğu üçün başqa nə gözləyirdi ki, desin ki, çox ədalətli seçki oldu. Məsələn, Fransada seçki keçirilir, Le Pen və Macron hər ikisinin əleyhdarları olan insanlar həmin gecə küçələrə çıxır və səhərə qədər Parisdə miting eləyirlər. 100-ə yaxın adam saxlanılır. Bu olur ki, adi haldır bu demokratiyadır və polis məcbur oldu onları saxladı. Amma Türkiyədə referendumdan sonra 2 saat kimsə 300-400 nəfər Taksim meydanında yürüş edir. Bunu bütün Euronews canlı verir və Türkiyədə qarşı durma kimi təqdim edir. Yəni bu artıq mən düşünürəm ki, 21-ci əsrdə bizim kimi dövlətlər, Türkiyə kimi dövlətlərin cəmiyyətləri belə məsələlərdə daha ayıq olmalıdır. Bəs Avropa qurumlarının Türkiyəyə bu cürə münasibət sərgiləmək səbəb nədir? Yəni, onlar nəyə görə Türkiyəyə vaxt deyirsiniz, qərəzli münasibət sərgiləyirlər? Valla, səbəb odur ki, yenə qeyd edirəm, burada iqtisadi maraqlardan tutmuş siyasi maraqlara qədər toqquşur. Çünki yenə qeyd edirəm, Türkiyə artıq yəni AK Parti hakimiyyətə gələndən bugünə addım-addım müstəqil, sözün həqiqi mənasında müstəqil dövlət olmaq uğrunda mübarizə aparır və müstəqil siyasət, müstəqil iqtisadi münasibətlər yürütməyə bir tərəfli yox, yəni qarşılıqlı, bərabər hüquqlu bir zəmin
zəmində dövlətini inkişaf elətdirməyə çalışır və təbiidir ki, bugünə qədər Türkiyədən istədiyi xeyri götürən, istədiyi qədər oradan faydalanan, istər siyasi baxımdan, istər iqtisadi baxımdan qüvvələr təbii ki, onun müstəqil olmasına imkan vermək istəmirlər. Yəni, bilirsiniz, 21-ci əsrin müstəqillik və azadlıq anlayışı əvvəlki kimi deyil. Yəni, bir dövləti işğal eləmək üçün illa da sənin ordun və bayrağın orada dalğalanmamalıdır. Məsələn, bugün biz deyirik ki, Ermənistan müstəqil dövlət deyil, amma Ermənistanda bir dənə Rus bayraqları yoxdur. Ermənistanın özün bayrağı da var, parlamenti də var. Amma iqtisadi baxımdan tam Rusiyadan asılı bir dövlətdir və dolayısıyla belə deyək də müstəqil dövlət deyil. Yəni dünənə qədər əgər Türkiyədə hansısa bir NATO-nun mayorunun göstərişinlə çevrilişlər olurdusa, hansısa bir Avropa Birliyinin bir bəyanatınla və yaxud da ki, Amerikanın bir bəyanatınla inflasiyanın faizi aşağı-yuxarı qalxırdısa, artıq bu Türkiyə bu dövlət olmaqdan çıxır. Yəni, dünənə qədər Türkiyə qapı-qapı bu dövlətlərdən xahiş edirdi ki, mənə filan silahı sat, filan təyyarəni sat. Amma bugün artıq onu özü istehsal edir və artıq onlara pul ödəmir. Bu, ən azı alış-veriş eləmir. Yəni, iqtisadi və siyasi baxımdan müstəqil olmağını istəmir. Bu, çox bəsit bir şeydir. İncirlik, məsəl üçün, deyə, Amerikan incirlik bazası var idi. O, Türkiyədə SSR-yə qarşı qurulmuş bir belə deyək də, hərbi bazaydı və bugün artıq Türkiyə istəsə o incirliyin oradan çıxarılmasını tələb eləyə bilər və yaxud da başqa şərtlər irəli sürə bilər. Odur ki, bu maraqların toxuşması, iqtisadi, siyasi maraqların toxuşması çox bəsit iqtisadi. Nəyə görə? Bax, bu vaxta qədər də saxlar. Hətta Amerika Birləşmiş Ştatları PYD-yə silah yardım elədi, amma Türkiyə yenə də Amerikanın bir, belə deyək də, bir qolu olan bu, NATO-nun. Öz ərazisində saxlayır. Burada yəni ikili standart deyir. İkili standart deyəndə baxın, indi Erdoğan AK Parti ilk hakimiyyətə gəldiyi illərlə bugünkü illəri eyni deyil. Yəni atdığı addımlar və yaxud yürütdüyü siyasətlər bu Türkiyədə artıq belə deyək də Qurtuluş Savaşından sonra hətta Atatürkün dönəmindən bu yana Avropadan, Amerikadan asılı bir siyasət yürüdülüb. İstər hərbi, iqtisadi, mədəni, mənəvi, yəni geyimindən tutmuş az qalan insanlara geyimindən tutmuş yaşam tərzinə qədər diktə olunub. 20 belə deyək də Atatürk Qurtuluş Savaşından sonrakı Türkiyədə. Və birdən-birə bu bağları qopartmaq, birdən-birə bu ipləri kəsmək təbii ki, asan deyil. Biz özümüz 70 il Sovet belə deyək də işğalında qalmışıq. Hələ bu gündə biz hələ tam o bağlardan qopa bilmirik. Yəni təbiidir ki, birdən-birə NATO-nun, Amerikan bazalarını birdən-birə çıxartmaq filan eləmək bu birdən-birə mümkün deyil. Ən azından məsəl üçün son darbənin izlərinin hara gedib çıxdığını hamımız bilirik. Yəni bu açıq-aşkar az qala qeyd olundu. Yəni bunları dönəm-dönəm inşallah yəqin ki addım atılacaq və əgər Türkiyə görsə ki, məsəl üçün deyək, incirlik hərbi bazasının orada olması bunun hərbi siyasi maraqlarına uyğun deyil və yəqin ki zamanında onun da oradan çıxarılmasını tələb eləyəcək yəqin ki. Bu bildirdiniz ki, yəni Türkiyə siyasi bağlar var, yəni cəmiyyətin Atatürk gətirdiyi ideyaların bağları var. Və deyirsiniz ki, bu birdən-birə qopmamalıdır. Ümumiyyətlə, siz necə hesab edirsiniz? Yəni, Türkiyə mütləq bu bağlardan qopmalıdır mı? Yəni, Türkiyə bu ideyalardan ayrılıb yeni bir ideya mı qurmalıdır? Biz qarışıq dəyişik salmayaq. Atatürk ideyaları dedikdə nə idi? Burada söhbət dövlətin demokratikliyindən, dünyəviliyindən söhbət getmir. Məsələn, adi bir hal. Türkiyədə bugünə qədər deyəndə bir 5 il, 6 il bundan qabağa qədər ən böyük siyasi diskussiya mövzusu nə idi? Universitetlərə başı bağlı getmək olar mı, olmaz mı? Və yaxud da parlamentə başı bağlı girmək. Yəni, 21-ci əsrdə problem budur mu? Yəni, bu nəyin problemidir? Yəni, istər kim başı açıq geçsin, istər kim başı bağlı geçsin. Və yaxud da filan məktəbi İmam Hatib okullarını qutaranların atistatı sayılmır. Yəni, belə lazımsız, lüzumsuz bağlar təbii ki, qırılmalıdır. Və yaxud da indi bir düşünün də, şapka islahatı olmuşdur. Məcburən şapka qoyulmalıdır. İndi düzdür, o artıq yoxdur. Yəni, belə lazımsız, lüzumsuz şeylər təbii ki, aradan yığılmalıdır, yığışdırılmalıdır. Amerikanın özündə hicablı Obamanın müşavirlərindən biri az qala hicablı idi, amma Türkiyədə hələ də parlamentə hicablı girdiyinə görə millət vəkilliyini düşürürdülər. Yəni, belə Türkiyəni geri salan, Türkiyənin başını qatan bu adi məsələlər təbii ki, aradan qaldırılmalıdır və qalxacaqdır. Referendum sonrakı Türkiyə, yəni sizdə necə təəssürat oyadır? Hazırda yəni, bildirirlər ki, referendumdan sonra Türkiyə fərqli bir Türkiyə olacaq, yəni
geriyə doğru yuvarlanacaq, bu kimi şeylər var idi. Valla danışırlar, geriyə doğru yuvarlanacaq, qarşı durmalar olacaq, filan olacaq. Məsəl üçün, referendumdan öncə istər beynəlxalq mətbuatda, yəni Avropa, Amerika güdümlü mətbuatda, istər Azərbaycanda təəssüf ki, böyük bir elita deyirdi, Türkiyə parçalanacaq, burada qarşı durmalar yaranacaq, Türkiyədə monarxiya qurulacaq, avtoritarizm qurulacaq, hətta bizim hakimiyyətlə müqayisələr olunurdu ki, bu tutam avtoritarizmə doğru hanı bəs neçə gündür ki baxın referendumdan bu günə qədər artıq bir müddət keçib hanı o etirazlar hanı o məsəl üçün deyək də Türkiyənin ən böyük şəhərləri xayra səsi yoxa səs verdilər İzmir İstanbul Ankara bəs hanı oradakı etirazlar yəni Türkiyədə artıq demokratik ənənələr oturuşub insanlar bilirlər ki seçkilər ədalətlidir və qalib və yaxud məğlub ədalətli olub əksinə bu gün CHP-nin özündə qarşı durmaları var. Bugün Kılıçdaroğlu'nun özünün getməyini tələb eləyənlər var ki, artıq sən neçə seçik. Kılıçdaroğlu demokratiyadan danışırdı. Bugün artıq partiya daxili müxalifətini hədə qorxu ilə danışır. Kim bizim əleyhimizə çıxsa qapıya qoyarıq filan. Və Türkiyə güclü artıq parlament, belə deyək də, 550 nəfərin idarə etdiyi bir parlamentar dövlətdən artıq mərkəzləşdirilmiş bir güclü dövlətə çevrilir. Düzdür, bu mərkəzləşdirilmiş güclü dövləti avtoritarizma gedən bir yol kimi də qiymətləndirmək olar. Onda Amerikanın nümunə gətirmək olar. Amerikada ən güclü prezident üsul idarəsi Amerikadır və ya da Fransadadır. Yəni, baxın, Türkiyə kimi geosiyasi qəliz bir yerdə yerləşən və etno tərkibi müxtəlif olan və orada maraqların bu qədər çarpışdığı bir yerdə yerləşən dövlət üçün bir mərkəzdən idarə olunan güclü Türkiyə lazım. Zamanında bir qanunun çıxması üçün 6 ay, 7 ay vaxt gedirdi. Yəni parlamentlər, koalisiyada o koalisiyalar, bu koalisiyalar, qruplar bir-birindən razılaşırdı və Türkiyə iqtisadiyyatı nə gündəydi. Amma bugün artıq mərkəzləşdirilmiş bir dövlət var deyə, mərkəzləşdirilmiş bir hakimiyyət var deyə bütün qaydalar, qanunlar çox rahat və səliqəli şəkildə keçir və Türkiyə iqtisadiyyatının yüksəlişi də istər mədəni, istər iqtisadi yüksəlişi də bunun göstəricisidir. Yəni istər digər dövlətlərlə münasibətləri. Bəs bu belə deyək, referendumdan sonra ən çox da belə deyək, buna etiraz edənlər bildirirlər ki, burada müxalifəti belə deyək, sıradan çıxarmaq üçün, azad institutları sıradan çıxartmaq üçün belə deyək də rıçaqlar var. Yəni Erdoğan əlində rıçaqlar var. Bundan o növbəti prezident seçkilərindən sonra o artıq bundan sonra bunlardan istifadə eləməyə başlayacaq. Yəni siz eləncə, yəni baxmırsınız da konstitusiyadakı dəyişikliklərə. Bilirsiniz, mən sizə bir söz deyim. Baxın, bir, bu eləyəcək, olacaq, qeyri-qəti gələcək zamandır. Kim nə olacaq, kim nə edəcək? Hitler demokratik seçki ilə gəlmişdi. Heç kim demirdi ki, bu gələcək dünyanı kəsəcək. Və yaxud da elə insanlar olub ki, gəliblər, məsəl üçün deyək, başqa metodla gəliblər. Bu, yəni gələcək barədə danışmaq, proqnozlar vermək siyasətçi üçün bir o qədər uğurlu məsələ deyil. Yəni necə olacaq, onu zaman göstərəcək. Bir, ikinci də gəlin götürək ki, referendumdan sonra Erdoğanın əlinə hansı yeni rıçaqlar keçir. Güya ki, bugünə qədər parlamentdə tutalım yürütmədə, yəni parlament qanunverici orqanda, icraedici orqanda və məhkəm orqanda Erdoğan sözü keçmirdi ki, güya referenduma qədər. Zaten keçirdi də. İstəsəkdə o, belə deyək də, irtica addımları ilə parlamentin əlindən atardı və yaxud da məhkəmədəki və yaxud da o qollardakı insanların əlindən atardı. Zaten Türk Türkiyənin bütün idarə etmə rıçaqları AK Parti'nin əlində idi. Yəni, buna nə ehtiyac vardı ki, sırf öz əlinə yıxsın, sonra bu addımları atsın. Yəni, ona görə bunları məncə bu nəzəriyyələrdir, fərziyyələrdir və heç biri də uğurlu fərziyyələr deyil. Amma təbii ki, bugün, məsəl üçün, Türkiyənin daxilində FETÖ dediyimiz bir örgüt var, yəni qruplaşma var, hansı ki, açıq düşməni görmək olur, amma sənin və yerləşmiş düşməni görmək olmur. Yəni, Türkiyə bugün məcburdur ki, bəzi ehtiyatlar, yəni unutmaq lazım deyil ki, Türkiyə bugün də fövqəladə vəziyyətdə yaşayır. Yəni, orada olağanüstü haldır və burada bəzi kritik addımlar atılacaq. Fransanın özü artıq neçə aydır fövqəladə vəziyyətdədir. Heç kim onu demir, amma Türkiyədə fövqəladə vəziyyəti bir ay, iki ay uzadan kimi bütün Avropa səs qaldırır. Yəni, baxın, adi Rusiya səfirinin necə rahatlıqla polis, neçə ilin polisi getdi, rahatlıqla Rusiya səfirini güllələdi. Yəni, dövlətin içinə bu qədər yürümüş, bu qədər yerləşmiş bir qurum olduğu halda dövlət, yəni, ipləri sərbəst mi bıraxmalıdır, hər şeyi öz başına mı bıraxmalıdır?
Deyirlər ki, məsələn, Türkiyə darbədən sonra minlərlə insanı işdən çıxartdı, nədir FETÖ ilə əlaqəsi var, bu siyahları hardan aldı? İnsanlar tutulur və üstlərində konkret siyahlar olur. Adlar, vəzifələr, bölgülər, yəni bir təşkilat strukturu. Və o struktura əsasən insanlar təbii ki, şübhəli şəxs qismində o dövlətin strateji yerlərində işlədilə bilməz. Adi bir nümunə gətirin, bunu Türkiyənin Xarici İşlər Naziri də misal gətirmişdi, səhv eləmirəmsə. Baxın, Almanya, Şərqi Almanya ilə Qərbi Almanya birləşəndə 500 min adamı, yəni Şərqi Almanyada 500 min işçini işdən çıxartdılar. Və onlara, belə deyək də, etimad göstərilməsi mümkün olmayan insanlar qismində əvvəlki vəzifələrin strateji heç bir vəzifə tutmaq səlahiyyəti vermədilər. Çünki onlar dedilər ki, siz zamanında KKB ilə və yaxud da Ştazi ilə əməkdaşlıq eləmişsiniz, biz indi quracağımız yeni müstəqil dövlətdə sizə tam güvənə bilmirik. Necə olur ki, həmin Şərqi Almanya, Qərbi Almanya birləşəndə bu normal addımlar sayılır və yaxud da İkinci Dünya Müharibəsində Yaponiya Amerika'ya hücum eləyəndə Pearl Harbor hərbi bazasına, Amerika'da yaşayan bütün Yaponlar şübhəli şəxs qismində hətta belə deyə ayrı-ayrı yerlərdə bir araya toparlandı və onlar demək olar ki, müharibə bitənə qədər şübhəli şəxs qismində nəzarətdə qaldı. Bəs bunlar necə olur? Yəni təbiidir ki, bugün Türkiyə kritik məqamlar, kritik addımlar tələb edir. Yəni hər məqamda da durub demokratiya pozulur sözü. Məsələn, bugün hansı jurnalistin hüquqları qorunur? Türkiyənin belə deyə Milli Təhlükəsizlik Nazirliyi, Milli İstihbarat Təşkilatı hansısa bir əməliyyat eləyir və bu əməliyyatı götürür qəzetlərdə, televiziyada yayımlayırlar və bunu yayımlayana qanunla cinayət işi açılanda bütün dünya bağırır ki, söz azadlığı pozulub. Yəni, Amerikadasa bugün Əfqanistanda ölən əsgərlərin sayını hansı informasiya agentliyi Əfqanistanda ölən əsgərlərin sayını versə, həmin informasiya agentliyi və yaxud da mətbuat haqqında cinayət işi açılacaq. Bu barədə danışılmır. Və yaxud da Fransada olan terror hadisələrində mətbuat yasaqlarından danışılmır. Yəni, bunlar adi hallardır. Yəni, kritik məqamlarda kritik addımlar atılır. Bu da bütün dünyada qəbul olunmuş hallardır. Bunu durub avtoritarizm kimi, diktatura kimi lanse eləmək də məncə qərəzdən başqa bir şey deyil. Bir də bu konstitusiya dəyişikliyi belə deyək də, kürtlərin, yəni separatçı kürtlərin əlinə oynayacağını yəni deyirlər ki, yəni bunların az, müstəqil dövlət qura bilərlər. Yəni Türkiyə sərhədlərinin kənarda bu proses gedir. Yəni deyirlər ki, Türkiyənin cənub şərqini də bura qata bilərlər. Valla mən də deyə bilərəm ki, gələn il Azərbaycan Amerikada Amerikanı istila eləyəcək, oranı idarə eləyəcək, Trump da gələcək, bizdən üzr istəyəcək. Yəni, bunlar fərziyyələrdir. Biz sabah nə olacaq? AK Parti artıq 2001-dən bu yana hakimiyyətdədir və atdığı addımlar, istər o Kürt problemi deməyək, buna PKK sorununu, yəni terror təşkilatı sorununa yanaşması, lap dini azlıqlar burada, Alevilər, Şiyələr, Sünni məsələlərinə yanaşması, dünyəvilik və şəriət məsələlərinin yanaşması artıq göz önündədir və AK Partinin bu separatizmə qarşı münasibətini görmüşük. Yəni, mən AK Partiyə qədər, hətta şəhərlərin içində PKK-ya açıq müharibə açsan ikinci bir hökumət xatırlamıram. Yəni ki, bugün, məsəl üçün, Türkiyənin o Diyarbakırda, digər Şırnaqda olan, yəni şəhərlərin özünün içində belə artıq BTR-lər, tanklar, daxili qoşunlar yerdi və terrorçular zərərsizləşdirdilər. Yəni, belə terrorçular zərərsizləşdirir ki, sabah onlara dövlət versin. Yəni, bu məntiqsizlik də əslində. Bugün Türkiyə nəinki öz sərhədləri daxilində, hətta sərhədləri xaricində bu təhlükənin aradan qaldırılması üçün mücadilə aparır, savaş verir və orada əsgərləri şəhid olur. Yəni, bugün Amerika ilə artıq, yəni, bugün, baxın, Amerika YPG-yə açıq ağır silah-sursat vermək haqqında qərar verir. Buna bütün dünya susur. Amma Türkiyə öz hüquqlarını qoruyanda, iki PKK-lını tutanda və yaxud da ki, Wikipediyada Türkiyə dünya terror təşkilatlarına dəstək verir dediyinə görə o məqaləni yığışdırın, əks təqdirə sizi bloklayacaq deyəndə bu söz azadlığına hücum olur. Yəni, biz qərəzdir, bu nəzəriyyələrdir, əllə tutulacaq bir faktları yox, bir sözləri yox, ümumi sözlərdir, danışırlar. Yəni, bunları bilsiniz, algı operasiyonu deyirlər. Yəni, bir rəy yaratmaq, bir fikir imici, necə ki zamanında, məsəl üçün deyək də, Elçi bəy haqqında bir rəy yaradıldı cəmiyyətdə, Elçi bəy komandası haqqında rəy yaradıldı və sonra da o rəydən istifadə olunaraq hakimiyyətdən düşürüldü. Eyni prosesdə indi gedir, amma inşallah ki, yəqin ki, uğursuz olacaq. Turab bəy, bir də Azərbaycan cəmiyyətinin Türkiyənin hazır ki,
iktidarına münasibət. Yəni biz bilirik ki, siz isti münasibət sərgiləyirsiniz. Yəni, amma biz görürükən əksər siyasi partiyalar, yəni qurumlar, təşkilatlar Türkiyənin hazırki iktidarına qarşı yəni, bəyanatlar verirlər. Bilirsiniz, bunun səbəbi nədir? Bunu yəni mən sözü axırda tamamlayım. Yəni ki, beləmsi görürəm ki, yəni, ilk iktidardır ki, yəni Türkiyədə çox iktidarla olub, koalisiya olub. Amma bunlara qarşı daha çox Azərbaycan cəmiyyətindən olan insanlar var. Yəni. Təpki var. Təpki var. Bilirsiniz, burada ayırmaq lazımdır. Türkiyəyə, Türkiyənin indiki hakimiyyətinə və Türkiyə ümumiyyətlə münasibət, siyasi elitanın münasibəti, hətta siyasi müxalifət elitasının münasibəti, hakimiyyətin münasibəti və xalqın münasibəti. Burada ən isti münasibət xalqın münasibəti. Mən adi insanlarda, yəni düşək küçələrdə və kəndlərdə, qəsəbələrdə sorğu keçirim. Baxın, Türkiyəyə də, onun hakimiyyətinə də münasibət çox istidir və yüksək bir yaxınlıq da duyurlar və onlara azarkeşlik deyirlər dolayısıyla. Yəni mən eşitməmişəm adi insanlar arasındakı bu AK Parti belə deyək iqtidarını pisləsinlər. Amma müxalif elita təəssüf olsun ki, yəni belə deyək papadan çox katolikliyi eləməyə soyunub. Yəni dünyanın darbeci belə deyək bu əlində avtomat bir saat bundan qabaq sadə vətəndaşlara güllə atan əskərlər əli qandallı şəkildə yığılır bir zala və bizim müxalif liderlər yazır ki, Türk əskərinin bu hala salınmasını biz ağır qınayırıq. Onda casusluqla həbs olunan Azərbaycan ordusunun əskərlərinin də hüquqlarını qoruyun da deyin ki, o da Azərbaycan əskər. Və yaxud da insanlar çıxıb hansısa şuarlar səsləndirir və darbeyə tankların qabağına çıxır, səs verdiyi hakimiyyəti qoruyur. Hansısa siyasi partiyanın lideri yazır ki, burada Allahu Ekber deyiblər. Və yaxşı Soros qışqırsaydılar, onda demokratik olasıydı. Və yaxud da yaşasın ABŞ-ı, Bush, biz demokratiya, we want demokratiya, Bush plakatından tank qabağına çıxsaydı, demokrat olasıydı. Hər millətin öz adəti var, ənənəsi var. Dünən, məsəl üçün deyək, bu yaxınlarda Vatikanda Papanın çıxışı var idi və yüz minlərlə adam həmin meydanda çıxışa qulaq asırdı. Həmin insanlar cahil olmurlar. Amma öz səs verdiyi hökuməti qorumaq üçün tankın, topun, silahın qabağına çıxıb və Allah-u Ekber deyən insanlar cahil olur. Yəni, bu nə yanaşmadır? Bu müxalifətin özü demokratiyadan danışır, söz azadlığından, vicdan azadlığından danışır, amma insanlara qiyməti onun dini seçiminə görə verir. Kimsə Allah-u Ekber qışqırır, kimsə Atatürk qışqırır, kimsə tutalım Qurtuluş marşını oxuyur. Bu nə adiyyət var? Əsas onların əməlləridir, yoxsa dedikləridir. Yəni, o din, vicdan azadlığı. İstəyər biri Allah-u Ekber qışqırar, biri xaçından çıxar, biri haxamdır. Onun, yəni, bunun adiyyatı yoxdur. Və mən düşünürəm ki, bu qərəzdən irəli gəlir. Əslində, Türkiyədə bugün milli mənəvi dəyərlərə dönüş yaşanır və Azərbaycanda da mən əminəm ki, yaxın zamanlarda öz keçmişinə, öz keçmiş deyəndə təbii ki, milli mənəvi baxımdan dəyərlərinə bir dönüş, qayıdış başlayacaq. Və mən düşünürəm ki, bu dönüşə, bu qayıdışa ayaq uyduracaqlarını, ayaq uydura bilməyəcəklərini düşünən siyasilərimiz artıq qorxudan bir hücuma keçiblər bu məsələyə qarşı. Məsəl üçün, eşidəndə ki, biri əlində şərab içir, deyir, bu onun hüququdur, içsin. Amma eşidəndə ki, biri namaz qılır, yox, bu nəsə şübhəli məsələdir. Nə adiyyatı var? Yəni, necə olur ki, biz başa açıq da məktəbə getməyin və yaxud da başı bağlı getməyin heç bir fərqini görmürük. Amma onlar deyir, filan kəs niyə başı bağlıdır? Onda o birisi də çıxsın desin ki, filan kəs niyə, üzr istəyirəm, qısa ətəkdə, qısa geyimdə məktəbə gedir? Yəni, təəssüf olsun ki, bizim müxalifətdə bir çoxlar qeyri-səmimidir və xalq da bunu görür. Xalq da çörəyi qulağına yemir, bunu görür və ona görə bugün nə hakimiyyət xalqın dəstəyini ala bilib, təəssüf ki, nə də müxalifət. Yəni, bunu aradan qaldırmaq lazım. Türkiyə münasibətdə eyni zəmindəndir. Yəni. Oldu Tural bəy, bizə ayrılan efir vaxtı burada sona etdi. Studiyamıza gəldiyinizə görə söz minnətdarımı bilirəm. Mən təşəkkür edirəm, minnətdarım. Sağ olun, hörmətli izləyicilər. Növbəti görüşlərə dək.